Anara Beloğlu Məhərrəmovun keçmiş həyat yoldaşı Mehriban Eyyubova ailə münasibətləri ilə bağlı Yasamal rayon məhkəməsinə müraciət edib. Ünikalın əldə etdiyi məlumata görə hakim Gülnar Babazadənin sədrliyi ilə keçirilən məhkəmə prosesində iddiaçının iddiası rədd edilib. Sonuncu dəfə Azərbaycanın Estoniyada səfiri işləmiş Anar Məhərrəmov bundan öncə də Mehriban Eyyubova tərəfindən birgə nikah dövründə alınan əmlakın bölünməsi ilə bağlı məhkəməyə verilmişdi. Qeyd edək ki, Anar Məhərrəmov və Mehriban Eyyubova rəsmi olaraq 2020-ci ildə boşanıb. Xatırladaq ki, Mehriban Eyyubova isə baş nazirin birinci müavini Yaqub Eyyubovun qardaşı qızıdır.